Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Sallallahu ala nebiyyina Muhammedin və alə alihi və sahbihi əcməin. Hər bir müsəlman bu həyatda çalışıb, ona verilən iman nimətini qoruyub saxlamalıdır. Bu, mümin üçün ən əzəmətli bir şey. Və bunun üçün də insan o imanı qoruyub saxlamaq üçün səy göstərməlidir, çaba sərf etməlidir. Yəni, həyatının sonuna qədər Allaha layiqincə ibadət etməkdə çalışmalıdır. Allah Teala Quran-ı Kərimdə buyurur ki, وَعْبُدْ رَبَّكَ Sən Rəbbinə ibadət et. Hətta yətiyəkəl yəqin. Hətta yəqinlik sənə gəlib çatana qədər. Yəni, artıq ömrünün sonu gəlib sənə çatana qədər. Ölüm sənə çatana qədər Rəbbinə ibadət et, itaət et. Allah Teala ayədə əmr edir. İman əhlinə ki, İman daşıyan, ibadət edən, ömrünün sonuna qədər Allaha ibadət etməkdə mütləq səy göstərməlidir. Ona görə də insan bilməlidir ki, iman artır, azalır, sabit qalmır. Artması üçün mütləq müxtəlif əməllər var, yollar var və imanı artıran amillər, səbəblər. Və o səbəblərdən hər bir müsəlman yapışmalıdır. Çünki həyat müvəqqətidir, əziz qardaşlar. İnsan ona verilən ömrü səmərəli istifadə etməlidir ki, o imanı qoruyub saxlasın. Peyğəmbər sallallahu aleyhi və səlləmin indi söyləyəcəyim hədis dediyi zamandan qiyamətə qədər ümmət üçün bir mesajdır. Bir ümmət üçün bir düstur olmalıdır həyatında. Ümmü Sələmənin hədisidir. Deyir ki, Allah Rəsulu daima Allahdan sabitlik istəyərdi. Ya muqallibəl qulub, thəbbit qalbi alə dinik. Başqa bir ləfsdə gəlir ki, ya muqallibəl qulub, thəbbit qalbi alə taatik. Ey qəlbləri çevirən Allahım, məni dinin üzərində sabit et. Digər ləfsdə, ey qəlbləri çevirən Allahım, məni itaətin üzərində sabit et. Deməli, bu hədis bizə nəyi göstərir? Bizə nəyi yönəldir? İnsan daimi Allahdan sabitlik istəməyi arzulamalıdır, istəməlidir və buna səy göstərməlidir. Çünki insan bilmir. Peyğəmbər s.ə.v-in hədisi var, məhşur hədisdir, bilirsiniz. Ən qorxulu hədisdir. İnsan iman üzərində yatır, mömin olaraq yatır, səhər inkarçı olur, inkar edir, küfr əhli olur. Allah qorusun o sifətləmizi. Eyni zamanda da əksi, yəni inkar əhli olur, yatır, qalxır, səhər iman gətirir. Yəni o imanı qoruyub saxlamaq üçün insan gərək səy göstərsin. Necə ki, insan çıxır, ruzi dalınca, yəni əziyyət çəkir, səy göstərir. Ona görə də Allah Teala qullar üçün, iman gətirənlər üçün qudsi hədisdə nə deyir? Hər bir müsəlmanda bu şuurunda, zehnində olmalıdır. Deyir ki, mən qullarım üçün onların gözlərinin görmədiyi, qulaqlarının eşitmədiyi və heç bir bəşərin qəlbinin duymadığı, yəni bəşərin təsəvvüründən, qəlbindən keçmədiyi neymətlər hazırlamışam. Kimlər üçün? Kimlər üçün? وَعْبُدْ رَبَّكَ حَتَّى يَأْتِيَكَ الْيَقِينَ Hətta ölüm gəlib ona çatana qədər sən Rəbbinə ibadət edən kimsələr üçün. Ona görə, əziz qardaşlar, insan o sabitliyi mütləq qoruyub saxlamalıdır. Sabitlik də mütləq Ümmü Sələmənin hədisində olduğu kimi insan dua etməlidir. Peyğəmbər sallallahu aleyhi və səlləmin günahları bağışlanmışdı. Allah Teala onu seçmişdi. Allahın sevimli bəndəsi idi. Ona rəğmən o hər gün Allahdan sabitlik istəyərdi. Hər gün. Eyni zamanda hər gün Allahdan bağışlanma istəyərdi. Və bu baxımdan bu cür hədislər, ayələr bizə söylənildikdə biz gərək bundan ibrət alaq. Həyatımızda onu tətbiq etməyə səy göstərək. Çünki sabitlik daimi deyil, davamiyyətli deyil. İnsan daim Allahın əmri üzərində ona boyun əyməlidir. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Allahın əmrinə boyun əydi. Allahın bu əmrini yerinə yetirdi. Nə zamana qədər? Ta bu dünyadan köçənə qədər. Allah Teala'ya itaət üzərində davamiyyətli qaldı. Və bütün ömrünü, həyatını, ta həyatını dəyişənə qədər Allahın əmri üzərində davamiyyətli oldu. Bu Peyğəmbərə buyurulan əmr idi. Eyni zamanda başqa bir ayədə Allah Teala fikir verin, iman əhlinə xitab edir. Ya eyyuhəllədinə əmənuttəqullah. Ey iman gətirənlər, Allahdan qorxun. Ayədə vurğulanan o qorxun kəlməsi
Yəni Allahdan layiqincə qorxmaq tələb olunur. Qorxu deyildikdə hər kəs, insanların, çox insanlar, məsələn, günahkar insanlar deyir ki, Allahdan qorxmaq və ya Allahdan qorxuram. O tərzdə olan qorxu tələb olunmur. Allahdan qorxu Allahı əzəmətləşdirməklə, Allahı layiq təqdirə qoymaqla, Allahın əmrlərini layiqincə icra etməklə olmalıdır. İmanı sinəsində daşıyanlara Allah Teala deyir ki, ey iman gətirənlər Allahdan qorxun və sonra ayədə vurğulanır. Haqqa tuqatihi və la tamutunna illa və entum muslimun. Yəni elə bir dərəcədə qorxun ki, Allahdan qorxduğunuzda ona haqqı ilə ondan qorxun, layiqincə ondan qorxun. O qorxunu yerinə gətirin. Yəni mücərrəd olaraq yox. Mücərrəd dildə nə deyilir? Dil ət parçası. Rahat hər kəs deyir ki, qorxmaq. Amma önəmli olan, tələb olunan qorxu nədir? Layiqincə, haqqı ilə olan qorxudur. Və öləndə də Allaha təslimiyyət üzərində, İslam üzərində, müsəlman üzərində ölməklə qorxun. Müsəlman kimi ölməklə qorxun Allahdan. Və bu önəmlidir, əziz qardaşlar. Ona görə insan davamiyyətli olaraq Allahın əmrinə riayət etməlidir və o qorxunu özündə yaşatmalıdır. Və eyni zamanda da ümid bəsləməlidir. Allah Teala'dan qorxmaqla yanaşı Allahın nemətlərini, Allahın vədini, möminlər üçün olan vədinə ümid bağlamalıdır. Və bu paralel şəkildə olmalıdır, bərabər. Və beləcə ölənə qədər insan sabitlik üzərində qalmalıdır. Sabitliyi də necə ki dedik, əsas ümdə qayda. Qayda nədir? Peyğəmbərin hədisi. Peyğəmbər Allahdan sabit olmağı istəyirdi və bu da bizim üçün bir qaydadır. Əsas qaydadır əllər. Ümdə, düstur qaydadır ki, biz əgər sabit olmağı istəyirsə birinci növbədə kimə yönəlməliyik? Xaliqə, yaradana. Ki Allahdan o sabitliyi istəyək. Bəzən insan ola bilər, məscidə getsin, namaz qılsın, oruç tutsun, xeyir əməllər etsin. Amma sabitlik istəməsin, o günün birində insandan alına bilər. Ona görə insan, bu hədis nəyə göstərir bizə? Qiyamətə qədər olan yaşayacaq insanlar üçün bir mesajdır. Ki, insan o sabitliyi Allahdan diləməlidir, arzulamalıdır, istəməlidir ki, o Allahın onu sabit saxlamasını istəsin. Bir də ki, bir şeyi nəzərə almaq lazımdır ki, insan bəzən iman coşur, istəyir, çox əməllər etsin. Önəmli olan o deyil. Önəmli olan, Peyğəmbər sallallahu aleyhi ve sellem vurğuluyur ki, o əməl az olsun, amma müdavamə, davamiyyətli olsun. Neçə insanlar görmüşük, yəni ola bilsin məndə də uzun müddət İslamda olan yaşlı qardaşlar imanda coşub daşıb bir müddətdən sonra sədaları başqa yerdən gəlir, uzaqlaşır. Və yaxud da ki, günümüzdə yaşadığımız Allah hər birimizi sabit eləsin. Dünən sələfin etiqadı, mənhadı üzərində bugün baxsan ki, deist olub, deist təfəkküründədir. Onun ateistlə heç bir fərqi yoxdur. Heç bir. Yəni, insan o əməllər ki var, bizdən tələb olunan əməllər, o əməllərin üzərində insan müdavamə göstərməli, yəni davamiyyətli olmalıdır. Az olsun, davamiyyətli olsun. Əsas olan budur. Və bir də insan salih əməllər üzərində yaşamalıdır. Məhşur hədisdir. Peyğəmbər sallallahu aleyhi və səlləmə səhabə sual verir ki, ya Rasulallah, insanlar içərisində ən xeyirli olan kimdir? Rasulullah buyurur ki, insanlar içərisində ən xeyirli olan o kimsədir ki, ömrü uzun olub, lakin bununla yanaşı salih əməllər edər, xeyir əməllər edər, salih əməllər üzərində yaşayar. Və sonra sual verilir ki, ya Rasulallah, və insanlar içərisində ən şərli olan kimdir? Buyurur ki, ömrü uzun olub, eyni zamanda münkər və şər əməllərin üzərində yaşayan insandır. Allah o sifətdən qorusun. İnsan yaşayır, yaşadığı dönəmdə Allaha küfr üzərində, münkər əməllər üzərində, günah əməllər üzərində yaşayır. O ömür onun əleyhinə olacaq. Allah qorusun. Ona görə əziz, dəyərli, möhtərəm qardaşlar, insan, yəni əməlində az da olsa davamiyyətli olmalıdır. Alimlər də daim buna irşad edir insanları. İnsanda bəzən iman coşur, daşır, artır. Amma o əsas önəmli olan imanı qoruyub saxlamaq üçün o əməllər davamiyyətli və az da olsa davamiyyətli olmasıdır. Çünki insan bilmir nə zaman o ömrü tükənəcəkdir, harada dayanacaqdır. Çünki ömür gedir. Məhşur Həsən Əl-Basrinin sözü vardır. Ömrü nəyə bənzədir? Ömür günlərdən ibarətdir.
Deyir ki, hər bir gün getdikcə səndən gedir. Sən hara yaxınlaşsan, qiyamətə yaxınlaşsan. Həqiqətən, yəni bizim hər birimiz, bizim bəlli, burada müxtəlif hər kəsin ömrü var. Yəni artıq o ömürdən, dünyaya gəldiyimizdən bu yaşımıza qədər yaşamışıq və bundan sonra da gedir artıq nəyə? Üzü artıq vəfata doğru. Allah hər birimizin axırımızı xeyir etsin, gözəl sonluq etsin. Fikir verin, insan onsuz da Rəbbi ilə qarşılaşacaq. Mümkün deyil ki, insan Rəbbi ilə qarşılaşmasın. Və o baxımdan Ziyad ibn Cərir tabinlərdən olur. Və deyir ki, ətrafında olanlara, deyir ki, siz hazırlıq görürsünüzmü? Bunu eşidən bir nəfər deyir ki, yəni, nəyi qəsd edirsən? Qəsdin nədir, yəni bunu deməkdə? Deyir ki, bir də soruş, deyir ki, siz deyir, hazırlıq görürsünüzmü? Hazırlaşırsınızmı? Deyir ki, siz hazırlaşmasanız belə, onsuz da siz mütləq sizi yaradan o uca Allahla qarşılaşacaqsınız. Yəni, siz Allahla qarşılaşmağınız üçün mütləq hazırlıq görməlisiniz. Yəni, insan mütləq Allahla qarşılaşacaq və onun üçün deyir, siz Allahla qarşılaşacağınız üçün özünüz üçün azüqə toplayın, özünüz üçün hazırlıq görün. Və Peyğəmbər sallallahu aleyhi və səlləm də bizə daimi salih əməllər üzərində qalmaq üçün tövsiyələr etmişdir. Hətta az olsa belə. Necə ki, Ayşə radiyallahu anhədən soruşulur ki, Rasulullahın əməlləri barəsində. Deyir ki, daha doğrusu Rasulullah, Ayşə radiyallahu anhədən soruşulur ki, yəni o rəvayət etdiyi hədisdə, Rasulullahdan soruşulur ki, Allaha ən sevimli əməllər içərisində olan əməl nədir? Fikir verin, hədisi İmam Müslim rəvayət edib. Deyir ki, az da olsa davamiyyətli olan əməldir. Hədis qısadır. Burada bizə irşad olunan nədir? Bizə irşad olunan odur ki, Allah Rəsulu nəyə təşviq edir? İnsanları, qullara, möminləri, müsəlmanları. Fikir verin, bir şey yaradır da, Peyğəmbər s.ə.v insanda, bir qəlbində, yəni həm imanı davamiyyətli şəkildə etmək üçün, həm də yəni, ruhdan düşməmək üçün. Deyir ki, az olsun və davamiyyətli olsun. O az olan əməl həm, bir var insan üçün deyərsən ki, bu əməlləri et, çox əməlləri. İnsan bəzən onu bacarmaz, elə deyil və yaxud da ki, nəfsinə ağır gələr. Amma Peyğəmbər sallallahu aleyhi ve sellemin bu sözündə görün nə qədər böyük hikmət var, yəni o gözəllik var ki, az olsun, insanın qəlbinə də rahatlıq yatır və davamiyyətli olsun. Allaha da deyir, ən sevimli olan əməl az və davamiyyətli olan əməldir. Ona görə, əziz qardaşlar, əsas nəsiyyət, əsas moizə, insanın əsas ibrət alacağı məsələ də o həyatda bizim üçün önəmli olan odur ki, az və davamiyyətli olmasıdır. Çünki əməl davamiyyətli olanda, az olanda, kəsilməyəndə Allah qatında daha sevimli olur. Allah qatında həmin şəxsin dərəcəsi daha uca olur. Nəinki əməli çox edib, bir müddət edib o əməlin ardını kəsmək, dayanmaq. Və o baxımdan da insan bilməlidir ki, ona verilən ömür haradasa da tükənəcəkdir, nə zamansa tükənəcək. İnsan bilmir, ölüm ona harada gələcək, hansı məkanda gələcək. Və o baxımdan da insan daimi özündən əvvəlki yaşayan sələfləri örnək götürməlidir. Onların həyatını örnək götürməlidir. Onların yaşamlarını örnək götürməlidir. Onlar necə əmələ sadiq idilər, necə salih əməllərə çalışardılar və o əməllər üzərində özlərini o əməllərə bağlayardılar. O əməllərə diqqət göstərərdilər. Hətta onlarda belə bir şuur var idi, belə bir düşüncə. Əməlin qəbul olunmama qorxusu var idi. Bax, bu da çox önəmlidir. Bizim hər birimizə. Dünyanın harasında yaşamasından asılı olmayaraq, hər bir müsəlman kişiyə və qadına, bax, bu cümlə çox önəmli məsələdir. Hər birimizin örnək götürəcəyimiz məsələdir ki, ümmətin dahi sələfləri, ilk dönəmdə yaşayan şəxsiyyətlər, Rasulullahın ətrafında olan sahabə, hansı ki, Allah Rəsulu o əsri səadət əsri adlandırır, xoşbəxtlər əsri, sahabənin, tabinin və ətba tabinin dönəmi. Çünki onlar Allaha daha çox sadiq və bağlı şəxsiyyətlər idi. Və onların həyatını örnək götürmək də bizim üçün, biz müsəlmanlar üçün əsas
önəmli məsələlərdəndir ki, imanımızı artıran səbəblərdən onların həyatına baxmaqdır, ibrət almaqdır. Və onlar əməllərinin özlərindən qəbul olunmamasından, geri çevrilməsindən qorxu hissi ilə yaşayardılar. İçi mən qarışıq, mənə aid. Bugün bu şuurda, bu təfəkkürdə nə qədər müsəlman var? Vallahi səmimi deyirəm, özüm ona daxiləm. Yəni, nə qədər o müsəlman var? Dünyanın harasında olmasına asılın. Ola bilər, əlbəttə, salihlər var. Biz demirik, indi hal-hazırda salihlər yoxdur. Salihlər var, müttəqilər var və qiyamətə qədər də bu olacaqdır. Yəni, bizim əsas nəsiyyətimizin, moizəmizin məqsədi nədən ibarətdir? Təşviq etmək və rəğbətləndirmək, eyni zamanda da özümüz də yəni ona nail olmaq, onu istəmək, ona can atmaq. Fikir verin, onlar, Allah Teala onları vəsf edir. Quranda onların vəsfini, kimlərin, salihlərin. Deyir ki, وَالَّذِينَ يُؤْتُونَ مَا أَتَوْا وَقُلُوبُهُمْ وَجِلَةٌ. Deyir, onlar bir şey, onlar verdiklərini, ayədə bu şəkildə gəlir. وَالَّذِينَ o kəslər ki, يُؤْتُونَ مَا أَتَوْا وَقُلُوبُهُمْ وَجِلَةٌ. Onlar verdiklərini verən zaman qəlbləri qorxaraq verərdilər. Düzdür, ayənin ləfsi tərcüməsi vermək keçir. Amma alimlər ayənin şərhində qeyd edirlər ki, burada onların ərz etdikləri, təqdim etdikləri bütün əməllər nəzərdə tutulur. Namaz, oruc, zəkat, həc, bütün ibadətlər nəzərdə tutulur. Və hamısı, onlar deyir, ibadətləri təqdim etdikləri zaman, o ibadətləri ərz etdikləri zaman öz Rəbbinə, deyir, sanki necə verərdilər, necə təqdim edərdilər? Qorxu içində, qorxaraq, o şuurda olardılar ki, o əməllər onlardan görəsən qəbul olunacaqmı? Və bu ayəyə uyğun olaraq Ayşə radiyallahu anh məşhur hədisi var. Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşur ki, ya Rasulallah, bu ayənin ətrafında soruşur. Bu ayənin ətrafında soruşur ki, o kəslər deyir, içki içən, oğurluq edən kimsələrdir, məyər? Deyir ki, xeyr. Ey Siddiqin qızı, yəni Əbu Bəkirin. Onlar o kimsələrdir ki, bax fikir verin Peyğəmbər s.ə.v cümləsinə, diqqət edin. Deyir, onlar o kimsələrdir ki, onlar həm oruç tuturlar, həm namaz qılırlar, həm də sədəqə verirlər. Həm oruç tutan kimsələrdir, həm namaz qılan kimsələrdir, həm sədəqə verən kimsələrdir. Və buna rəğmən onlar əməllərinin özlərindən qəbul olunmamasından qorxarlar. Qorxan kimsələrdir. Bax, əziz qardaşlarım, birinci öz nəfsin və sonra hər birimiz. Mən Allahdan diləyirəm ki, bizi də onlar kimi etsin ki, biz əməlimizin qəbul olunmamasından o narahatçılığı hiss edək, onun şuurunda olaq. Necə ki, onlar onun şuurundaydı. Fikir verirsiniz, onlar, Rasulullah da onların vəsfini bildirir ki, onlar namaz da qılırdılar, oruç da tuturdular, sədəqə verirlər, lakin qorxurdular ki, görəsən, o əməllər qəbul olacaqmı? Əslində, burada nədir bizə işarə? Yəni, insan daim nəfsini hesaba çəkməlidir. Özünü mizanda saxlamalıdır. Ki, yəni o əməllər ola bilər ondan qəbul olunmasın. Çünki insan bilmir axı, o əməl ondan qəbul olunur, yoxsa olunmur. Sələflərin məşhur sözü var. Çox məşhur söz. Deyir ki, yerdən səmalara qalxan ən çətin şey ixlasdır, səmalardan yerə enən ən çətin şey müvəffəqiyyətdir. Sözə baxın, necə möhtəşəm sözdür. Qızılla yazılan sözdür. Deyir ki, yerdən səmaya, Allahın dərgahına qalxan ən çətin şey ixlasdır. Səmadan da yerə enən ən çətin şey müvəffəqiyyətdir. Ona görə insan bilməlidir ki, yəni o ömür ona harda dayanacaqdır. Onun üçün önəmli olan nə olmalıdır? O çalışmalıdır, həyatından səmərəli istifadə etsin. Salih əməllər üzərində sabit olsun. Salih əməllər az olsun, davamiyyətli olsun. Necə ki, o hədisdə qeyd etdiyi, Peyğəmbərdən soruşdular ki, xeyirli insan kimdir? Ömrü uzun olub, xeyir əməllər üzərində yaşayan. Yəni, davamiyyətli olaraq yaşayan. Nəinki, ömür uzun olub, şər və münkər əməllər üzərində yaşamaq. Allah o sifətdən qorusun hər birimizi. Ona görə, əziz qardaşlar, İbn Rəcəb böyük alimlərdən olubdur. Dahi alimlərdən. Allah ona rəhmət eləsin. Və gözəl bir sözü də var. Deyir ki, mömin deyir, daimi deyir, öz nəfsini deyir, təqsirli bilməlidir. Möminə deyir, yaraşan budur ki, öz nəfsini təqsirli bilsin. Niyə təqsirli bilsin? Çünki insan deyir,
o deyir onun dərəcəsini yüksəldir. Və burada deyir, iki dənə deyir, fayda əldə olunur. Və o deyir, nəfsini təqsirli bildikdə, fəzilətli əməllərə sövq olunmasında özünü o əməllərə yönəldir. İki dənə fayda var. Deyir, nəfsini təqsirli bilməkdə. Birinci odur ki, fəzilətli əməllər üzərində ictihad edir, çalışır, səy göstərir. Söhbət mömindən gedir. Təbii ki, o şuurda, o dərk edən insan nəfsini nöqsankar görəndə, xətakar görəndə. Deyir, ikinci də və deyir, o zaman deyir, nəfsinin naqis görəcəkdir. Kamil görməyəcəkdir. Hansı nəfs özünü kamil görərsə, əlbəttə ki, salih əməllər üzərindən yayınar. Xeyr əməllər üzərindən yayınar. Yəni, özünü kamil görən insan. Yəni, əməllərdə mükəmməl görən insan. Fikir verin. Yəni, birinci nədir? Birinci odur ki, insan fəzilətli əməllərə özünü sövq edir, yönəldir, çalışır, ictihad edir. Və fəzilətli əməllərini artırır. İkinci isə o nəfsinə baxır, nəfsini yəni, sanki naqis görür. Yəni, çatışmaz görür da, hansısa əməli çatışmaz. Kamil görmür, mükəmməl görmür. Bu da nəyi göstərir? Yenə qayıdır o sələflərin halına. Sələflər necə əməllərini kamil görməzdi. Qorxardılar ki, qəbul olunmaz birdən. Yəni, özlərini bu şuurda tərbiyələndirərdilər. Fikir verin, Uləikə yüsəri'unə fil xayrat və hum ləhə səbiqun. Onlar deyir, xeyir əməllərdə yarışar, öndə olardılar. Tələsərlər xeyir əməllərə və həmçinin onlar xeyir əməllərdə yarışarlar. Önə keçərlər. Ona görə insan bilməlidir ki, həyat mütləq nə zamansa dayanacaqdır. Hər bir insan üçün, hər bir insan. Və insan ona verilən həyatın qədrini, qiymətini bilməlidir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur hədisdə, məhşur hədisdir, eşitmişsiniz. Ölüm gəlmədən əvvəl həyatının qədrini bil. Əslində hədisdə zikr olunan nədir? Yəni, bil ki, sən Allahla qarşılaşanda sənə verilən ömür ki var, o ömürdən mütləq sorumlusan. Peyğəmbər sallallahu aleyhi ve sellem vurğuladığı budur ki, insan bir hədisdə 4 gəlir, bir hədisdə 5 gəlir. Soruşulmadıqca ayağını irəli ata bilməyəcək qiyamət üçün. Onlardan da biri nədir? Həyatını, ölüm gəlmədən əvvəl həyatının qədrini, qiymətini bilmək. Allahdan istəyirəm bizim hər birimizi həyatımızı Allaha ibadət və itaat üzərində keçirməyə nəsib eləsin. Bizi sabit qədəm eləsin. Allaha olan bütün asi əməllərdən bizi uzaq etsin. Allah bizi, əhlimizi, zürriyyətimizi bağışlananlardan etsin. Valideynlərimizə rəhm eləsin. Mömin kimi yaşayıb və mömin kimi ölməyi bizlərə müvəffəq etsin. Subhanəkəllahumma və bihamdik. Əşhədu ən la ilahə illə əntə əstəğfiruka və ətubu ileyk.